Aşı bu haqda bir söz söyləmək olduqca çətindir. Niyə çətindir? Çünki hakimiyyətin hərdən elə bir qərarları olur ki, bunları müzakirə etməyin özü yersiz olur. Və bu qərarda bu tipli qərarlardan birisidir. Çünki əslində bu çox məntiqsizdir ki, yəni 1 manat yaxud 2 manat əmək haqqı qaldırılsın. Çünki bu çox az bir məbləğdir. Bu insanın heç bir problemini həll etmir. Nə qida problemini həll edir, nə uşaqlarının təhsil problemini, nə səhiyyə problemini həll edir. Yəni belə deyək də 5-6 kibrit evə daha çox almış olacaqlar bir ay ərzində. Bu qədər. Yəni bu ciddi bir qərar deyil. Sadəcə mənim bu məsələdə maraqlandıran odur ki, hakimiyyət belə bir qərarlar verəndə nəyə əsaslanıb bu qərarı verir? Nə üçün belə bir qərar verir? Bu qərarı çünki PR olaraq da, yəni bir təbliğatda da istifadə etmək mənə elə gəlir ki, gülüncdür. Çünki ağlı başında olan insan və Azərbaycanda mən fikirləşirəm ki, belə insanların sayı qat-qat çoxdur. Yəni aşağı-yuxarı elə hamının ağlı başındadır aşağı-yuxarı. Yəni insan öz həyatında görür ki, bunun bir heç bir mənası yoxdur. Bu 1 manatla onun həyatında heç nə dəyişməyəcək. Və bunu hakimiyyət necə təbliğatında istifadə edir? Bax, bunu mən açıq deyim, anlamıram. Ona görə bu tipli qərarları şərh etmək belə olduqca çətin olur. Hakimiyyətin burada nə günahı var? Müəyyən dərəcədə Qafqaz dövlətlərinin özündə, yaxud da ki, Rusiya, Türkiyə və İranda da iqtisadi göstəricilər düşdürən, ümumi olaraq Qafqaz ölkələrində, ətrafımızdan qonşu böyük dövlətlərə də vəziyyət istəyir. Yəni, düşünürmüsünüz ki, bu ümumi olaraq iqtisadiyyatın problemidir? Yox, mən əslində belə deyək də, məsələ biraz başqa yöndən yanaşmağa dəvət edərdim insanları. Yəni, belə deyək də, insanlara 1 manat, 2 manat artırmaqdansa, Azərbaycanda azad iqtisadiyyat qursaydılar, insanlara sərbəst şəkildə iqtisadi fəaliyyətlə məşğul olmaq imkanlarını yaratsaydılar, yəni ölkədə monopoliyalar, insarlar olmasaydı, hər şey nəzarət altında olmasaydı, sahibkarlıq üçün bütün şərait yaradılsaydı və hətta dövlət sahibkarlara azad şəkildə fəaliyyət göstərmək üçün kömək etsəydi, təşviq etsəydi sahibkarlığı, mənə elə gəlir ki, insanlar daha rahat şəkildə özləri öz pullarını qazanardılar. Həm sahibkarlar, həm xırda sahibkarlar, həm orta sahibkarlar daha çox xeyir verərdi cəmiyyətə, həm dövlətin özünə, həm cəmiyyətə daha çox insanları işə götürərdi, əmək haqları qalxardı, rəqabət olardı ölkədə. Amma bunları etmək əvəzinə gülünc şəkildə, bax, 1 manat ya 2 manat əmək haqqını qaldırırlar. Belə, yəni baş aldatmaq kimi bir şeydir bu məsələ. Və bu niyə baş verir? Bu ona görə baş verir ki, hakimiyyət də olan şəxslər, yəni oliqarxlar çox olduqca belə deyək də gözləri heç tox deyil və artıq 20 ildən çox hakimiyyətdə olmalarına baxmayaraq yenə də ki ölkədə bütün sahələri nəzarət altında, bütün sahələri monopoliyada saxlayırlar. Əldən buraxmaq istəmirlər. Belə. Yəni, bu problem bundan qaynaqlanır ilk növbədə və iqtisadi, qurduqları iqtisadi modeldə bu nöqtə nəzərdən qeyri-effektiv bir modeldir. Və sonucda da bax, dövləti belə gülünc qərarlar verməyə sövq edir. Yəni, çünki vəziyyət bundan ibarətdir. Əgər düzgün iqtisadi model qursaydılar, Azərbaycan iqtisadiyyatı doğru çalışsaydı, işləsəydi, heç belə gülünc qərarlar verməyə də heç dəyməzdi. Yəni, iqtisadiyyat özü-özünü tənzimləyərdi. Amma bunu biz görmürük Azərbaycanda. Və gördüyümüz odur ki, hakimiyyətin, yəni dövlətin özündə yetərin cəhsinə bu dəqiqə maliyyə yoxdur ki, insanların əmək haqqını qaldırsınlar. Belə. Yəni, bunun üçün iqtisadçı olmağa da dəyməz bu fikirləri söyləmək üçün. Yəni, hər şey üzdədir, hər şey görünür. Real partiyası olaraq hakimiyyətə iddialı bir qurumsuz. Siz gələcəkdə hakimiyyətə gəlsiniz əgər. Necə bir iqtisadi mədəl təşkil edəcəksiniz ki, bu daha yaxşı insanların rifahı artırsın? Belə deyək də, bu mövzuda çox uzun danışmaq olar. Çünki bu çox şahəli bir mövzudur. İqtisadi model nədən ibarət olmalıdır? Çünki burada
həm kənd təsərrüfatı məsələsi var, həm neftə münasibət var, həm digər sahələr var ki, hansılar haqqında belə deyək də bir dolu məlumat vermək lazımdır. Amma qısa şəkildə deməli olsam, onu deyərdim ki, bu gün Azərbaycanda hakimiyyətin etdiyinin 180 dərəcə fərqini etmək lazımdır. Hətta 360 dərəcə. Fərqli hər şey etmək lazımdır. Əgər hakimiyyət azad bazarı boğursa, hər şey monopoliyada saxlayırsa, insanlara azad şəkildə biznesdən, sahibkarlıqla da məşğul olmağa imkan vermirsə, hər şey inhisar altında saxlayırsa, biz bunu tam əksinə edəcəyik. Tamamilə əksinə edəcəyik və elə bir hər halda şərait yaradacaq ki, hər kəs iqtisadi fəaliyyətlə sərbəst şəkildə məşğul ola bilsin. Həm sərbəst şəkildə məşğul ola bilsin, həm də ki, bu fəaliyyətlə məşğul olmaq, pul qazanmaq daha asan olsun. Və dövlət nəinki müdaxilə etməsin bu prosesə, dövlət əksinə sahibkarın və sahibkarlığın, yəni vətəndaşın yanında olsun. Bunu təşviq etsin, ona yardım etsin, kömək etsin ki, o daha çox pul qazansın, daha çox imkanı daha çox olsun ki, onun şirkəti inkişaf etsin və dövlətə daha çox vergi ödəsin. Bugün dövlət bunun əksinə edir və biz düşünürük ki, bu yanlış siyasətdir və ilk növbədə dəyişəcəyimiz də bu olacaq. Yəni, belə deyə də, konseptual, qısa olaraq, konseptual olaraq desəm, məsələ bundan ibarət. Təşkilat.